Bugün biz görkemli bestekar Tofiq Quliyevin abidəsinin açılışına toplaşmışıq. Şəhərimizin mərkəzində ucaldılan bu abidə Azərbaycan xalqının dahi bestekar Tofiq Quliyevin xatirəsinə olan hörmətinin əlamətidir. Həqiqətən Tofiq Quliyevin əsərləri Azərbaycan mədəniyyət aləmində bir inqilab etmişdir. Tofiq Quliyev həm görkəmli bəstəkar, həm Azərbaycanda caz sənətinin banisi də adlandırıla bilər. Eyni zamanda böyük mədəniyyət xadimi Tofiq Quliyev Azərbaycan xalqının sevgisini qazanmışdır. Onun əsərləri doğrudan da bizim böyük sərvətimizdir və bu əsərlər ölməz əsərlərdir. Bugün də səslənir, bundan sonra da uzun illər ərzində səslənəcək. Çünki bu əsərlərin mahiyyətində həm Tofiq Quliyevin istedadı, eyni zamanda Azərbaycan xalqına doğma Bakı şəhərinə olan məhəbbəti dayanır. Tofiq Quliyev öz xalqına çox bağlı idi. Azərbaycan, Bakı haqqında onun əsərləri bunu göstərir. Eyni zamanda onu tanıyanlar yaxşı bilirlər ki, çox gözəl insan, gözəl ziyalı idi. Sözün əsl mənasında böyük mədəniyyət xadimi idi. Və öz fəaliyyəti ilə, öz əsərləri ilə eyni zamanda Azərbaycanın ictimai həyatındakı rolu ilə tarixdə öz layiqli yerini tutmuşdur. Tofiq Quliyevin xatirəsi Azərbaycanda əbədiləşdirilmişdir. Onun yaşadığı binaya onun xatirə lövhəsi vurulmuşdur. Şəhərimizin küçələrinin biri onun adını daşıyır. Eyni zamanda musiqi məktəbi də onun adını daşıyır. Və bugün bu gözəl abidə ucaldılır. Və onu da bildirməliyəm ki, Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Tofiq Quliyevə Azərbaycanın o vaxtki ən ali ordeni olan İstiqlal ordeni verilmişdir. Atam Heydər Əliyev Tofiq Quliyevlə sıx dostluq əlaqələri bağlayırdı. Onlar 10 illiklər ərzində bir-birinə böyük hörmət göstərən insanlar idi. Baxmayaraq ki, Heydər Əliyev Azərbaycanın o vaxtki Komünist Partiyasının rəhbəri idi. Ondan sonra müstəqil Azərbaycanın prezidenti idi. Tofiq Quliyev isə ömür boyu siyasətdən uzaq bir insan idi. O sadəcə olaraq öz yaradıcılığı ilə Azərbaycana həm Sovet dövründə, həm müstəqillik dövründə o qədər böyük tövhə vermişdi ki, hamımız, hətta onu tanımayanlar da, onun obrazını özümüz üçün çox əziz və yaxın tuturduq. Atam isə onu yaxından tanıyan insan kimi bilirdi ki, nə qədər böyük insani keyfiyyətlərə malik idi Tofiq Quliyev. Və onların dostluğu çox təbii idi. Səmimi idi, təmənnasız idi, əsl dostluq idi. Və Tofiq Quliyevin 80 illik yubileyində Ulu Öndər Heydər Əliyev məşhur sözləri demişdi. Yəqin ki, hamımız o sözləri xatırlayırıq ki, biz hamımız dünyadan gedəcəyik, ancaq Tofiq Quliyevin musiqisi daim yaşayacaqdır. Və artıq o gündən 26 il keçib və nə qədər dəqiq və həqiqətə uyğun sözlər idi, indi bunu biz bir daha görürük və heç birimizdə şübhə yoxdur ki, əsrlər keçdikcə bu unudulmaz musiqi, bu mahnılar Azərbaycan xalqının musiqi istedadını əyani şəkildə göstərən əsərlər yaşayacaq və bizi və sonraki nəsilləri sevindirəcək. Mən bu gözəl hadisə münasibəti ilə ilk növbədə Tofiq Quliyevin ailə üzvlərini, Azərbaycan musiqi ictimaiyyətini və bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm. Sağ olun.